Bakıda 2 yaşlı kızla təcavüz etməkdə ittiham olunan sahib Şıxevin barəsində olan cinayet işi üzrə ibtidai istintaq başa çatıb. Unikalor xəbər verir ki, cinayet işi baxılması üçün Bakı Ağır Cinayetlər Məhkəməsinə göndərilib. Cinayet işi araşdırılması üçün hakim Navruz Kərimovun icraatına verilib. Yaxın günlərdə bu cinayet işi üzrə qapalı məhkəmə prosesi başlanacaq. İttihama görə sahib Şıxev yetkinlik yaşına çatmayan iki qızına təcavüz edib. Belə ki, sahib Şıxev əvvəlcə 14 yaşlı qızı Neyşəyə qarşı seksual xarakterli hərəkətlər edib. O daha sonra digər qızı Teyşəyi zorlayıb. Hər iki azyaşlı zərər çəkmişin hüquq nümayəndəsi hüquq mühafizə orqanlarına müraciət edib. Müraciət əsasında araşdırmalar başlanıb və fakt təsdiqini tapıb. Bundan sonra sahib Şıxev məsuliyyətə cəlb olunub. İstintaq orqanı tərəfindən sahib Şıxevin barəsində Cinayət Məcəlləsinin 149.3.3-cü təqsirkar şəxs üçün aşkar surətdə 14 yaşına çatmayan şəxsi zorlama maddəsi ilə ittiham elan olunub. Cinayət işi üzrə sahib Şıxevin iki qızı zərər çəkmiş şəxs qismində tanınıb.